Ancaq eyni zamanda da biz görürük ki, bax, son 5 aylık statistik məlumatlardan da, yəqin 6 aylığı da yaxın həftələrdə bizə məlumat veriləcək statistik komitəsi tərəfindən. Ən son rəqəmlər onu deyir ki, ərzaq qiymətləri 20%-in üstündə artır, inflyasiya 2 rəqəmlidir. Yəni mən müqayisə üçün deyim ki, bax, dünən Boris Johnsonun vəzifədən uzadılmasının səbəblərindən biri inflyasiya idi. İngiltərədə, Britaniyada 9%-in üstündə inflyasiya var və bu Avropanı, dünyanı çox narahat edir. Bizdə də bu inflyasiya ciddi rəqəmlərdə ifadə olunur. Dünən və bu gün Fransa inflyasiyanın əhaliyə təsirini aşağı salmaq üçün 20 milyard dollarlıq əlavə resurs irəli sürdü. Üstəgəl bundan da əvvəl enerji qiymətlərinin artmasının təsirini aşağı salmaq üçün 25 milyard dollarlıq bir proqram həyata keçirdi. Yəni inflyasiya var. İnflyasiyanın qarşısını almaq hazırki məqamda ən azından Azərbaycanın gücü xaricindədir. Çünki bu qlobal miqyasda baş verən inflyasiya idxal vasitəsilə bizə daxil olur. Yəni bunun qarşısını almaq imkanına malik deyilik. Lakin enerji resurslarının qalxması imkan verir ki, hökumət elə qarşıdakı aylarda və növbəti ildə bu inflyasiyanın xüsusən də sosial cəhətdən zəif olan əhali təbəqəsinə təsirini aşağı salmaq üçün addımlar ata bilsin. Yəni enerji sektorundan gələn hökumətin gəlirlərinin artması hökuməti bu sahədə mübarizə aparmağa imkan verir. Ancaq qiymətləri aşağı salxlamaq imkanları hazırki məqamda defisit yarada bilər, daha ciddi problem yarada bilər. Ümumiyyətlə, istiqamət daha çox inflyasiyanın problem yaratdığı əhali təbəqəsinə güzəştlərin və yaxud da ödənişlərin artırılması istiqamətində olmalıdır.